Elhamdülillahi Rabbil alemin. Sallallahu ala nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Amma ba'd. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Hoş gördük sizi. Allah sizlerden razı olsun. Allah size bereket versin. Allah subhanahu teala daim evine bereket versin. Ne kimi xeyirler varsa Allah subhanahu teala size nasip eləsin. Həqiqətən mən çox sevindirici oldu elhamdülillah. Və Allah'a həmd olsun ki Allah bu şərəfə nail olmağa nəsib etdi elhamdülillah. Ki sizin kimi qardaşlarla görüşməyə Allah sizi qorusun. Subhanallah, həqiqətən qardaşlıq neymət elə bir neymətdir ki, Allaha sonsuz şəkildə həmsənlər olsun, elhamdülillah. Belə deyək də, bəzən görürsünüz ki, biz düzdür Azərbaycanlıyıq, bir ölkənin sakinləriyik. Bəzən görürsünüz, başqa ölkələrin sakinlərinin də, yəni tək bu, biz Azərbaycanlıyıq deyənə yox. Biliyorsunuz, ərəblə, nə bilim, ingilislə, başqa dövlətin sakinlərinə, onlar madam ki, yəni iman ediblərsə, Allaha itaat üzərindədirlərsə, Allah subhanət elə bir xüsusi bir sevgi verib ki, bu qardaşlıq neymət, elhamdülillah. Adamın qəlbində bir şey olur, belə deyək, narahatçılıq olur, darıxırsan, görüşməndə, uzaq olanda, subhanallah. Bunu ancaq İslamla, İslam neyməti ilə tapmaq olur. Necə ki, Allah subhanət elə Peyğəmbərə sallallahu aleyhi ve sellem buyurur ki, لَوْ أَنْفَقْتَ مَا فِي الْأَرْضِ جَمِيعًا deyir ki, yer üzündə olan deyir, var dövlətin hamısını deyir, infaq etsəydin ki, onların qəlblərini birləşdirərsən deyib, azarmazdın deyir. Düşünün, subhanallah, Allah subhanallah, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, yer üzündə nə qədər var dövlət yoxdur, qır, qızıl, ev, eşik, hamısını bir dəfəyə deyir, infaq etsən deyir, onların qəlblərini birləşdirə bilməz. Qəlbləri birləşdirmək, subhanallah, çətin şeydir, həqiqətən. Ən çətin şeylərdən biridir ki, qəlblərin birləşməsi. Ola bilsin, insanlar bəzən birləşirlər, nəyinsə üzərində, lakin bu qəlb birləşməsi deyil. Nəsə mənfəət var ortada, ona görə maslaha var ona görə. Amma İslamla birləşmək, subhanallah, bu əzəmətli şeydir. İslamla birləşəndə doğma qardaş kimi olursun. Doğma qardaş kimi və ondan da şiddətli şəkildə. Burada olan qardaşların heç nə biz atalarımız tanımır, analarımız tanımır. Heç kimlə tanışlığı yoxdur. Amma din bizə eləyib ki, subhanallah, o qədər möhkəmləşdirib Allaha sonsuz şəkildə həmsənlər olsun. Bu neymətə görə Allaha həmsənlər olsun. Sonra, barakallahu fikum, istədim ki, həm özümə, həm də sizlərə mühüm olan bir məsələni xatırladım. Hansı ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bir dua öyrədib, bu duanın ətrafında inşallah və başqa bir hədisin də ətrafında, inşallah 2 dənə hədisin ətrafında danışacağım. Allah Resulü sallallahu aleyhi ve sellem o duanı Seyyidul İstiğfar adlandırır. Yəni, istiğfarların seyyidi ağası. İstiğfarlar bildiyiniz kimi növləri çoxdur. Bir neçə növdə varid olub Allah Resulü sallallahu aleyhi ve sellemdən. Və Allah Resulü sallallahu aleyhi ve sellem bu duada bir neçə məsələni cəm edir. Həqiqətən baxdıqca, olduqca bu hədisə baxdıqca görürsünüz ki, olduqca mühüm hədislərdən, mühüm istiğfarın növlərindən ki, hansı ki burada indi siz də eşidəcəksiniz, görəcəksiniz, neçə faydalar var. Dua bu cür nədir? Allahümmə əntə Rabbi la iləhə illə əntə xalaqtəni və ənə abduk və ənə alə ahdikə və va'dik məstəta'tu əudu bikə min şərri mə sana'at əbu ləkə bi ni'mətikə aliyyə və əbu bi zənbi fəğfirli fəinnəhu lə yəğfiru zunubə illə əntə. Maruf duadır. Səhər axşam zikirləri, yəqin ki, siz səhər axşam zikirlərində bunu oxursunuz və müsəlman arasında da var. Duanın mənasında Allahım sən mənim Rəbbimsən, Allahım sən mənim Rəbbimsən, səndən başqa məbud yoxdur. Yəni, kəlmə baxaq, cümlə. Allahım sən mənim Rəbbimsən. Qul etiraf edir ki, Rəbbim olan sənsin. Səndən başqa məbud yoxdur. Nə demək? Səndən başqa məbud yoxdur. La iləhə illallahın özüdür. La məbudə bi haqqin illallah. Allahdan başqa ibadətə layiq olan haqqı ilə məbud yoxdur. Məni sən yarattın və mən sənin qulunam. Etiraf. Zuldur bu, zul. Yəni, insanın zəlilliyi Allahın qarşısında günahlarını etiraf etməsi. Yəni, özünün nəfsinin qınaması. Etiraf etməsi ki, məni sən yarattın, ey Rəbbim. Mən sənin qulunam. Gücüm çatan qədər sənə verdiyim əhdə və vədə sadiqəm. Etdiklərimin şərindən sənə sığınıram. Subhanallah. Fikirləsi duaya nə əzəmətli bir duadır. Mənə verdiyi neyməti etiraf edirəm və günahımı boynuma alıram. Məni bağışla, şübhəsiz ki, günahları yalnız sən bağışlayırsan. Məni bağışla
Şübhəsiz ki, günahları yalnız sən bağışlayırsan. Yəni, bu duada açıq-aşkar nə var? Zul var. Xatırlayırsınızsa, dərslərin birində keçmişdik, barakallahu fikum. Dedik ki, orada İbn-i Qayyim Rahiməhullah deyir ki, yəni ibadətə nail olmaq üçün, ibadəti əldə etmək üçün nə lazımdır? Hubbun kamil və zullun təm. Yəni, tam şəkildə, kamil şəkildə məhəbbət və tam şəkildə nədir? Boyun əymə. Boyun əymə, zəlillik. Allah qarşısında zəlil olmaz qulun. Zəlil olmaq, yəni bir mənada insanın, belə deyək də, qulluğunu etiraf etməsi. İnsanın qulluğunu etiraf etməsi. Əslində, bu iman əhlinin sifətidir. Və həmçinin Peyğəmbərlər bu cür olur. İbrahim aleyhissalam, Allah onun haqqında buyurur ki, İz qalə ləhu rabbuhu əslim, fikir verirsiniz. Bir zaman Allah İbrahimə dedi ki, təslim ol. Nə dedi dərhal? Qalə əsləmtu li rabbil aləmin. Subhanallah. Dedi ki, aləmlərin Rəbb olan Allaha təslim ol. Dərhal. Onlarda nə var idi? Bütün Peyğəmbərlər və onlardan sonra gələnlər, salihlər. Təslimliyyət bu cür nə? Təslimliyyət bu cür nə? Dərhal nə etmək? Təslim olmaq. Elə əslində həqiqi qulluq da budur. Həqiqi qulluğu təhqiq etmək bu cür olur. Allahdan bir əmir gələn kimi, Subhanahu wa Ta'alədən, qəlbində heç bir sıxıntı duymadan dərhal nədir? Səmi'nə və ata'nə. Möminlərin sifətini Allah Subhanahu wa Ta'ala vəsf eləyəndə, necə ki, Bəqara surəsində keçir, onlar nə deyirlər? Səmi'nə və ata'nə, eşitdik və itaat etdik. Subhanallah, Allah qorusun bunun əksini, eşidib asi olmağı Allah Yahudiləri vəsf edərkən deyir. Deyirlər ki, qalu səmi'nə və asaynə. Deyirlər ki, eşitdik və asi olduq. Fikir verirsiniz fərqə. Yahudilər deyirlər ki, eşitdik, asi olduq. Möminlər deyirlər ki, nədir? Eşitdik və itaat etdik. Tabi olduq. Allah qorusun, yəni bir mənada elm əhli deyir ki, eşidib iman etməmək, eşidib tabi olmamaq, bu da Yahudilərin sifətlərindən. Yəni, məsələ təhlükəli, diqqətli olmaq lazım. Üzərimizə düşən nədir? Allahdan və Rasulundan nə gəldisə, əmənlə, dərhal. Mübaşərətən nə deyirik? Biz eşitdik və itaat etdik. Allah bizi də bu cür olmağı müvəffəq etsin bizə də. Sonra barakallahu fikum, burada duada gördüyünüz kimi, burada la ilahe illallah'a işarələr var. La ilahe illallah. Əslində, siz bildiyiniz kimi, Peyğəmbərlərin göndərilmə səbəbi, kitabların nazil olma səbəbi, insanların və cinlərin yaradılışı, bütün məsələlər olub baş verib ki, la ilahe illallah nə olsun? Təhqiq olunsun. La ilahe illallah ayaqda qalsın. Yəni, subhanallah, la ilahe illallahsız alınan şey deyil. La ilahe illallahsız alınan şey deyil. Çünki la ilahe illallah olmasa, heç bir, yəni bir mənada iman olmasa, Allah təklənilməsə. Bunu da görəndən sonra və bu neymətin üzərində olduqdan sonra buna görə Allaha çoxlu şəkildə həmsənlər etmək lazım. Vallahi. Yəni, əlhamdülillah ki, biz bunu bilirik ki, Allaha həmd olsun. Daha doğrusu, yaxşı ibarə olar ki, əlhamdülillah ki, bizə bunu Allah bəxş edib. Bilirik yox, Allah bizə bunu bəxş edib, əlhamdülillah. Bu bizim özümüzün fərasətimizə görə də olmuyor. Bu bizim əslimizə görə, əcabətimizə görə olmuyor. Allahın rəhmətinin sayəsində Allah bizə nədir? İslamı və imanı bəxş edib, əlhamdülillah. Bu Allahın rəhmətinin sayəsindədir. Bizim əməllərimiz, belə deyək, insanların məntiqinə görə, bizim keçmişdə, cahiliyyədə olduğumuz əməllərə görə, bizə görə, insanlara görə, 100 ildə qalsaq belə, hidayət üçün, belə deyək, yararlı insanlar deyilik. Belə deyək də, hidayət neyməti var, hidayət neyməti. Buna görə bizim əməllərimiz münasib deyil. Bizlərdən, yəni cahiliyyədə olanlardan nə qədər əməllər olub ki, onların hamısı Allahın qəzəbinə aparan əməllər olub. Elə deyil. Hamı cahiliyyəni bilir də. Subhanallah, baxın ki, burada sırf Allahın rəhmətidir. Bunu yaxşı fəhm eləmək lazım, vallahi. Burada sırf Allahın rəhmətidir ki, Allah sənə rəhm edib sənə hidayət verir. Mən indi danışmaq istəməm də keçmişdə olan Allah hamımızı bağışlasın. Yəni, əməllərə baxanda, bəzən görürsən qardaşlardan biri deyir ki, mən Rusiyada işləyirdim və etmədiyim günah qalmamışdı. Aleykümselam. Etmədiyim günah qalmamışdı. Və çıxmadığım əməl yox idi. Bütün günahların, bütün növlərini işləyirdim. Aleykümselam. Bütün günahları işləyirdim və etmədiyim əməllər qalmamışdı. Lakin Allah subhanahu teala bunların müqabilində neynədir? Hidayət verir, subhanallah. Bunların müqabilində Allah subhanahu teala hidayət verir. İnsanların məntiqinə görə, mövzuya qaydaq, bizə hidayət veriləsi deyil. Elədir yoxsa yox? Amma Allah subhanahu teala rəhmətindən rəhm edib, subhanallah. Allah hidayət verib, iman verib, üstəlik də elhamdülillahi rabbil alemin, əhl-i sünnə vəl cəma olmağa müvəffəq edib.
Üstəlik də sələfi olmağı müvəffəqlik. Əslində bu sələf adı, şərəf adı. Bununla fəxr eləmək lazımdır. Baxın, subhanallah, sahabələrdən biri, radiyallahu anhundan biri gəlir Peyğəmbər sallallahu aleyhi ve sellem yanına. Bunu niyə görə danışıram? Biz dedik ki, bizim əməllərə görə bizə hidayət veriləsi deyildi, insanların nəzərəsinə görə. Allahın rəhmətinə görə nə oldu? Allah bizə hidayət verir. Amma elə insanlar olub ki, onların əməllərinə görə Allah subhanətə onlara hidayət verib. Belə deyək də, onlar pis işlərlə məşğul olmuşlar. Yaxşı işlərlə məşğul olmuşlar. Və Allah subhanətə onlara da nə edib? Hidayət verib. Bir sahabə deyir ki, ya Rasulallah, bizə deyir, keçmişdə deyir, etdiyimiz, yəni cahiliyyə dövründə etdiyimiz deyir, əməllərə görə deyir, savab varmı? Bir sahabə Peyğəmbər sallallahu aleyhi ve sellemə sual verir. Allah Resulü sallallahu aleyhi ve sellem soruşur ki, deyir, sən deyir, cahiliyyə dövründə nə eləmişdin, nə ilə məşğul edin deyir. Baxın, subhanallah, nə ilə məşğul etmiş. Bilirsiniz, o vaxtlar ərəblər, uşaqlar, qız uşaqlar dünyaya gələndə diri-diri onları nə edir, bastırır. Diri-diri uşaqlar. Deyir ki, ey Allah Resulü sallallahu aleyhi ve sellem, yer gəlmişkən bu günə cümə günüdür, bu gün salavat çoxallara. Sallallahu aleyhi ve sellem, Allahumma salli ala Muhammedin və ala ali Muhammed. Deyir ki, ey Allah Resulü, çox zəngin birisiydim deyir, subhanallah. Həddindən artıq deyir, zəngin idim deyir. Hər dəfə deyir, ətrafımızda yaşadığım məntəqədə deyir, qız uşaqları olanda gedirdim deyir, ata-anasının yanına deyir, onlarla danışırdım. Gedirdim ata-anasına deyirdim ki, belə deyir də bizim dildə, yalvar yaxar edirdim ona, yalvar yaxar edirdim ki, bu uşağı bəlkə bastırmayasınız deyir, öldürməyəsiniz. Razı olan, razı olurdu. Deyir, razı olmayana bir dənə dəvə verirdim deyir, subhanallah. Bir dənə dəvə verirdim ki, dəvənin müqabilində bu uşağa dəymə. Dəvə də həmişə bahalı heyvan olub. Bizim pulla götürsə bir dənə cip maşın verilmiş. Bahalı bir cip verilmiş. Deyir ki, subhanallah, beləliklə deyir, ey Allahın Resulü, 300-dən çox deyir, qız uşağını deyir, xilas etmişəm deyir. Allah'ım. Şerisi 300'den çox. 300 dənə cip verib elə bil ki. Radiyallahu anh. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, bax buna görə deyir, Allah sənə deyir, hidayət verir deyir. Sallallahu aleyhi ve sellem. Buna görə deyir, Allah sənə deyir, hidayət verir. Subhanallah, o insanlar nə cürə əməl sahibləriymişlər. Yaxşı əməllər görüblər. Allah da subhanahu wa ta'ala neyib? Şübhəsiz ki, onlara da Allah rəhm edib, subhanahu wa ta'ala. Hidayət verir. Buna görə deyir, Allah sənə deyir, hidayət verir. Ona görə subhanallah, biz bunu fikirləşməliyik. Mövzumuza qaydıram, Allah sizdən razı olsun. Özümüzün halımızda da. Biz baxanda ki, bizim cahiliyyə dövrümüzdə nə əməllər olub, Allah bizə hamımızı islah etsin, bağışlasın. Subhanallah. Bunların müqabilində, buna baxmayaraq, Allah subhanahu wa ta'ala hidayət verir. Yəni bir mənada bizlərdən bəzilərimiz Allaha şərik qoşurduq, elə deyil mi? Pirlərə, seyidlərə, nə bilim, ağaclara, daşlara, bu filan pirin sahibidir, 7 dəfə tavav eləmək, Məkkə kimi, subhanallah. Kəbə kimi, Kəbəni tavav etdiyi kimi bizlərdən bəzilərini nə edirdik? Tavav edirdik. Bu əslində Allahı qəzəbləndirən əməllərdir. Allahın rəhmətinin sayəsində, subhanallah, bunlar bizə keçib, vallahi. Bunu oturub fikirləşib, səcdə edib Allaha başımızı qalxızmalı deyilik, vallahi ki. Demək ki, Allahım, sənə həmd olsun, elhamdülillah. Sən bizə elə bir neymət verdin ki, Allahu akbar. Bu neymət, əzəmətli neymətdir. Sən bizə özünü tanıtdın, subhanallah. Sən bizə tövhidi öyrətdin. Yəni, bizə qəlblərimizə sənin təkliyini saldın. Vallahi ki, bu əzəmətli neymətdir. Və sonra da sən bizə Muhammədi tanıtdın, sallallahu aleyhi ve sellem. Hansı ki, sən bunu göndərmişdin ki, insanlar bu şəriyyətə tabi olsunlar. Elhamdülillah, sən bizi Muhammed ümmətindən etdin. Elhamdülillah ki, sən bizi başqa bidətçilərdən etmədin. Əbu'l-Aliyə deyir ki, rahiməhullah, Elhamdülillahi ləm yəcəalni minəl-həruriyyin. Deyir ki, Allaha həmd olsun ki, Allah mən deyir, hərurilərdən etmədi. Hərurilər xavarizlərdən. Elhamdülillah ki, Allah deyir, mən xavarizlərdən etmədi. Yəni, biz də Allaha həmd etməliyik ki, o taben idi Əbu'l-Aliyə, rahiməhullah. Biz də Allaha həmd etməliyik ki, subhanallah, Allah bizi bidətçilərdən eləməyib, xavarizlərdən etməyib, murciələrdən etməyib, aşarilərdən etməyib, maturidilərdən etməyib, bütün firqələr, kim olur olsun. Yəni, bu insanlar, Muhammed sallallahu aleyhi ve sellemin sünnəsini anlamaq məsələsində geridə qaldı, vallahi ki. Biz deyirik ki, imamlardan danışanda, yəni belə, bəzən onlar bizə irad tuturlar, deyirlər ki, siz bəyənmirsiniz alimləri, bəyənmirsiniz məzhəb alimləri. Vallahi bizim məzhəb alimlərində işimiz yoxdur. Vallahi, billahi, tallahi. Onlar vasitəçilər. Amma təqlid məsələsində icazəli deyil onlara tabi olmaq. İcazəli deyil. Elhamdülillah ki, Allah bizi bu cürlə insanlardan edir. Əhməd ibn Həmbəlin oğlu deyir ki, Elhamdülillahi nəhnu fil-İslam. Abdullah deyir ki, oğlu, deyir ki, Allaha həmd olsun ki, deyir, biz İslamdayıq, deyir. Atası ona inkar edir, subhanallah.
İmam-ı Dünya idi, Əhməd ibn Həmbər. Atası deyir ki, la taqul hakada. Bu cür nə demədi? Sizcə, subhanallah, bir imam uşağına inkar edərmi ki, o uşaq Allaha həmd edir ki, İslamda olmağına görə? Üzr istəyirəm. Nəyə inkar edir? De ki, elhamdülillahi nəhnu fil İslam və alə sünnə. De ki, elhamdülillah ki, biz İslamdayıq, üstəlik də sünnət üzərindəyik. Fikir verirsiniz, subhanallah. Bunun üçün, bu sünnət üzərində olmaq var, bu Allahdan bir lütfüdür. Biz elə zənn eləməyək ki, bu bizim biraz öncə dediyimiz kimi tarasətimizə görə, xeyr, bu Allahın rəhmətidir, subhanahu teala. O insanlar bu məsələni hələ də başa düşmüblər, vallahi ki. Biz bilənlərdə dəstə dedik ki, barakallahu fikum, bizə əmr olunub ki, Muhammedə tabi olmaq, sallallahu aleyhi ve sellem. Və mə ətəkumur rəsulü fəxuduhu. Muhammed sizə nəyi versin, onu götürün. Və mə nəhəkumu anhu fəntəhu. Nəydən çəkindirirsə, ondan çəkin. Sallallahu aleyhi ve sellem. Vasitəçilik, yəni bir mənada sahabələr də belə, bizimlə Allah Resulü arasında vasitədirlər. Təqlid ediləcək insanlar deyirlər. Diqqət olaq. Sahabələr, Abu Bakır, Ömər, Osman, ən yüksək sahabələr, radiyallahu anh, onlara da təqlid etmək icazəli deyil. İmamlar dunə zəlik, onlardan aşağıdır. Biz onların neyini vasitə edirik ki, Allah Resulüne çatmaq üçün, sallallahu aleyhi ve sellem. Amma ki, təqlid baxımında seçim verilsə ki, sən kimi seçəcəksən? Biz Muhammed'i seçirik, sallallahu aleyhi ve sellem. Salavatullahi aleyhi ve sellem. Bunlar nəyə görə danışıram? Ona görə danışıram ki, Rəbbimizə həmd sanlar olsun ki, Rəbbimiz bizə Peyğəmbər sallallahu aleyhi ve sellemə tabi olmağı nəsib edib, vallahi ki. Bu böyük neymətdir Allahdan. Bu Allahdan böyük neymət. Buna görə həmd olsun Allah'ın. Sonra barakallahu fikum, Abu Bakır radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi ve sellemə deyir ki, ya Resulallah, allimni duaən əd'u bihi fi salati. Ey Allah'ın Resulü, mənə elə bir dua öyrət ki, bu duanı namazında oxuyum, namazında. Baxaq görək bu namazın harasındadır, sonra duaya başlayalım inşallah. Bəzi alimlər deyirlər ki, namazdan sonra, bəzi alimlər deyirlər ki, namazın içərisində. Allah alim, hədisin zahirinə görə görünür ki, əd'u bihi fi salati, yəni əd'u bihi fi salati. Namazın içərisində. Namazın içərisində nə zaman? Təşəhhüddə, axırıncı təşəhhüddə, salamlardan öncə, o 4 dənə şeydən Allaha sığındıqdan sonra, qəbr əzabından, cəhənnəmdən və s. Nədir? Bu duanı eləmək məşru olunub, icazəlidir. Hansı ki, oxuyacam. Salamlardan öncə. Bilirsiniz, yəni o duadan sonra, bu 4 dənə məsələdən Allaha sığındıqdan sonra istənilən duanı edə bilərik təşəhhüddə. Məsələn, Rabbənə ətinə fid-dunya həsənə və fil-əxirəti həsənə və qina azəbənlər. Məsələn, la ilahe illə əntə subhanəkə inni kuntu minəz-zalimin və yaxud biraz öncə oxuduğum Allahümmə əntə Rabbi la ilahe illə əntə xalaqdəni ilə axiri. Və digər dualardır. Hansı ki, o dualar varid olub səcdədə eləmək. Bu dua da hansı ki, Abu Bakır radiyallahu anh Peyğəmbərdən sallallahu aleyhi ve sellemdən soruşur ki, ey Allah Resulü, mənə elə bir dua öyrət ki, onun namazında oxuyum. Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki, Qalə qul, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, de ki, ey Abu Bakır radiyallahu anh, bu tək Abu Bakır üçün deyil, bizim hamımız üçündür. Allahümmə inni zaləmtu nəfsi zulmən kəthiran və lə yəğfiru zunubə illə ənd fəğfirli məğfirətən min indik vərhamni innəkə entəl qafurur rahim. Bu dağın təzdən bir yanda oxuyum inşallah, kimsəsə buradan əzbərəsin və tapsın bunu. Allahümmə inni zaləmtu nəfsi zulmən kəthiran və lə yəğfiru zunubə illə ənd fəğfirli məğfirətən min indik vərhamni innəkə entəl qafurur rahim. Subhanallah. Duaya fikir verin. Allahümmə inni zaləmtu nəfsi. Ey Rəbbim, nəfsimə zülm etdim. Və yaxud ki, dua ilə əlaqəsi var mı? Birincidə oxuduğu Seyyidul İstiğfar. Bəli. Deyir ki, duada Allahım, nəfsimə zülm etdim. Nə cür zülm etdim? Zulmən kəthiran. Çoxlu şəkildə. Çoxlu şəkildə. Sizcə nədir bu çoxlu şəkildə zülm nə demək? Əhsəntum. Çoxlu şəkildə günah etdim. Zülm bilirsiniz nə cürdür? Qismləri var. Zülm insanın özünün etdiyi zülm. Günahlara görə insan günah eləyəndə özünə zülm edir. İnsanlarla insanlar arasında olan zülm, Allah korusun. Bir də insanların Allah'a etdiyi zülm. Şirk. Bu da nədir? Şirk. Barakallahu. 3 cür. Buradakı nədir? Zulmən kəsiran. Çoxlu şəkildə. Yəni, çoxlu şəkildə günah etmişəm, özümü yükləmişəm bir mənada. Fikir verin, subhanallah, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem elə bir tövcih edir ki, elə bir yönəldir ki, özü görün kimi Abu Bakır, subhanallah. Deyir ki, ey Abu Bakır, bu cönə dəyəndir. Radiyallahu anh. Allahümmə inni zaləmtu nəfsi zulmən kəsiran. Ey Rəbbim, nəfsimə çoxlu şəkildə zülm etmişəm. Yəni, bir mənada şərhində çoxlu şəkildə günahlar etmişəm. Günahlar etmişəm. Və lə yəğfiru zunubə illə ənd. Bütün məsələlərdə Allaha qadirsən. Bütün məsələlərdə. Günahları
səndən başqa bağışlayan yoxdur. Subhanahu teala. Fəğfirli məğfirətən min indik. Məni bağışla o məğfirət ki, sənin yanında olan məğfirətlə. Bura qaydacam yadıma salarsınız məğfirət söhbətinə inşallah. Vərhamni, mənə rəhm elə, innəkə əntəl qafurur rahim. Həqiqətən sən bağışlayansan və qafursun. Subhanahu teala. Fikir verin burada, deyir ki, fəğfirli məğfirətən. Niyə görə? Məğfirə nə demək? Məğfirə, bağışlanma. Bağışlanma. İbn-i Qayyim Rahiməhullah deyir ki, qulun deyir, ən gözəl günüdür deyir. Bir qulun ən gözəl günüdür ki, Allahın onu bağışlandığı gün. Bağışladığı gün. Bir qul üçün ən gözəl gün o gündür ki, o qulu Allah Subhanahu teala neyini bağışlayıb. Bağışlanmaya nail olubsa, elhamdülillah. Bu ən gözəl gündür o qul üçün. Ona görə Allah Resulü sallallahu aleyhi ve sellem elə bir dua seçib ki, sonra fikir verin, fəğfirli məğfirətən min indik. Özünün yanında olan məğfirəyin. Fikir verirsiniz, bütünlüklə fəziləti para qaytarır, hamısını Allaha. Bütünlüklə fəziləti Allaha qaytarmaq. Bu dualar bizə nə öyrədir, əziz qardaşlar, Allah sizdən razı olsun. Bu dualar bizə öyrədir ki, bizim Rəbbimiz Subhanahu teala nə qədər bağışlayandır, nə qədər rəhimlidir, nə qədər mərhəmətlidir Subhanahu teala. Və həmçinin bu dualar bizə öyrədir ki, bizim Rəbbimizin Subhanahu teala'nın kəramət sahibi olması. Və həmçinin bizə öyrədir ki, bu dualar biz nə etməliyik? Bütün məsələlərimizi Allaha həvalə etməliyik. Heç bir məsələni özündən görmə, nə badır? Və yaxud heç bir məsələ haqqında fikirləşəndə onunla beynini inşiğal eləmə. Bəzən olur bizlərdən birimiz, subhanallah, belə deyək də, cahilliyimizdən Allah bizi islah etsin, bağışlasın. Cahilliyimizdən dolayı 100 dənə beynimizə yük yığırıq. Filan şeyiniz olacaq, filan şeyiniz olacaq, filan şeyiniz olacaq, Allah akbar. Bəzən hətta olur ki, düşündürür şeytan, başqa-başqa zənnlər gətirir də insana. Bəs filan gələcəkdə filan şeyiniz olacaq, filan şey. İmam Şafi bilsin nə deyir? İmam Şafi deyir ki, Allaha deyə qarşı deyir, ədəbsizlikdir. Və Allahın haqqında husn zəndə olmamaqdır və Allahın haqqında su zəndə olmaqdır. Pis zəndə olmaq nə? Fikirləşmək ki, gələcəkdə filan şey necə olacaq. Subhanallah. Allaha həvalə edir, qardaş. Bütün işlərini Allaha həvalə edir, subhanahu teala. Bil ki, sənin yerlərin və göylərin sahibi olan, kəramət sahibi Rəbbim, subhanahu teala. O Rəbb ki, Allahu akbar. Baxın, belə deyək də, biz insanlar o qədər zəifik ki, biz insanlar o qədər acizik ki, biz insanlar o qədər məsələləri yaxşı başa düşməmişik ki, belə deyək də, Allah haqqında o qədər məlumatımız, mərifəmiz yoxdur deyən, Allah haqqında bilgimiz yoxdur deyən, subhanahu teala. Həmişə bu şeylərdə bizə qalaq olur. Həmişə bu şeylərdə, necə deyil asabızın da, subhanallah, pərişanlıq baş verir həmişə. Pərişanlıq baş verir. 100 dənə məsələnin beynində fikirləşmə, qardır. Nə qarşına çıxsa Allaha təvəkkül edir. Və mən yətəvəkkəl Allah, fəhvə hasbu. Kim Allaha təvəkkül edərsə Allah ona yetər. Fikirləşmə ki, uşağın necə olacaq, maşının necə olacaq, ailən necə olacaq, elmin necə olacaq, ev, nə bilim, filan şey necə olacaq. Bunların heç bir fikirləşmə. Allaha təvəkkül edir. Hər hansı bir məsələ sənə gəldikdə Allaha təvəkkül edir. Nəyə görə deyirəm? Çünki sən fikirləşsən də fikirləşməsən də olsa Allah istədiyini eləyir. Elə deyil mi? Sən fikirləşsən də fikirləşməsən də Allah sənin istədiyini eləyir və sənin üçün ən yaxşısını eləyir. Allahu akbar. Rabb, əzəmək ya Rabb. Rəbbimiz nə qədər əzəmətlidir, Allahu akbar. Vallahi, billahi, tallahi, bizim üçün ən xeyirlisini seçir. El-xeyru fîmə əxtarəhullah. Xeyr, Allahın seçimindədir, subhanallah. Allahın seçimindədir. Biz bilmirik, subhanallah. Bəzən biz elə olur ki də, subhanallah, bir işi, belə deyək də, görmək istəyir, onun üzərində düşür ki, bu iş olunsun, bu iş olunsun, israr edirik. Amma elə eləmək lazım deyil. İsrar etmək, istixarə namazı məsələn qılırıq, sonradan işimiz düzəlməyəndə nə edirik? İsrar edirik. Axı biz istixaranın duasını demişdik, və əntə alləmul quyub, la ilə illallah. Sən qeyblərdən olanların hamısına xəbərdarsın. Deyirsən ki, Allahım, sən qeyblərdə olanlardan hamısına xəbərdarsın. Əntə təqdiru və lə aqdiru. Sən təqdir edirsən, sən bacarırsan, mən bacarmıram. Sən bilirsən, mən bilmirəm. İstixara namazının duasına baxmısınız mı? O əzəmətli dua, subhanallah. Sən burada bütün işlərini Allaha həvalə edirsən. Ondan sonra sənə bu iş alınmayanda, israr edəndə Allah qorusun. Demək istəyirsən ki, Allahım, sənin də seçimin var. Mənim də seçimim var. Bu cür eləmək olmaz, vallahi. Bu cür eləmək lazım deyil. Bir dənə Allahın seçiminə bıraq, subhanahu teala. Allah sənə ən yaxşısını nəsib edəcək, narahat olma. Və Allah haqqında gözəl zəndə olmaq lazımdır ki, Rəbbim subhanahu teala mənə nə münasibdirsə onu eləyir. Bəzən də subhanallah başqa bir misal, bəzi qardaşlarımız deyək ki, yığışırıq bir yerə, hər hansı bir işi görmək istəyirik. Misal üçün ev almaq istəyirik, misal üçün maşın almaq istəyirik, misal üçün hansı bir qardaşımızı evləndirmək istəyirik, düzdür? Hərə bir fikir söylüyor. Deyək ki, qardaş bir fikir söylüyor, mən bir fikir söyləyirəm, o bir fikir söylüyor. Bunlar hansı səbəblərdir, subhanallah. Sanki Allah akbar. Allah da bizə nəzarət edir, subhanahu teala.
Allah da bizə nəzarət edir. İş gəlib məqama çatanda deyir ki, Allahu Akbar. Neçə günlər özümüzü yorulmuşuz, subhanallah. Fikirlərimiz hamısı alt üstə oldu. Allah subhanallah elə bir yüngüllük göndərir ki, vallahi ki. Elə bir yüngüllük ki, amma fikir, bax, burada bunu deyəcəm, burada bunu deyəcəm, burada bunu eləyəcəm. Bunlar lazım deyil, qardaş. Allaha təvəkkül elə, Allaha həvalə elə. Allah subhanallah sənin üçün bütün işlər düzəldəcək. Adam belə deyək də, utancaq vəziyyətdə qalır. Rəbbi ilə insan özü arasında utancaq vəziyyətdə qalır ki, subhanallah, subhanallah. Fikirləşirdim ki, bax, bu cürə olsun, bu cürə olmaq daha yaxşıdır da, mənə görə. Sən demə, bu cürə olmaq daha yaxşı deyilmiş. Allah bildiyi daha yaxşı. Ona görə dualarımızda nə eləməliyik? Allahım, sən bizə ən xeyirlisini nəsib elə, ya Rab. Allahım, biz sənin haqqında gözəl zəndəyik. Həqiqətən də biz Rəbbimizin haqqında gözəl zəndəyik. Subhanahu teala. Elhamdülillah. Rəbbimizə həmd olsun ki, Rəbbimiz bizə nəsib edib ki, biz ona qul olmuşuq. Allahu Akbar. Rəbbimiz bizə nəsib edib, biz Rəbbimizin qullarıyıq. Elhamdülillah. Bacardığımız qədər Allah bizə nəsib eləsin bütün əmirləri. Bacardığımız qədər onun əmirlərini yerinə yetiririk, qadağalarına çəkinib. Bu böyük nemət. Qulluq neməti, Allaha qul olmaq ən böyük nemət. Ondan böyük nemət yoxdur. Allaha qul olmaq. Yəni ona nə demək? Düzdür, qulluq mövzusu biraz ağır mövzudur. İnşallah Allah nəsib eləsin dərslərin birində inşallah ki, qulluq haqqında müstəqil bir dərs düzəldəcəm inşallah. Allahın izni ilə. Allaha qul olmaq. Allaha qul olmaq nə cüzdür? Nə demək qulluq, subhanallah? Bütün əmrləri yetib qadağalarından çəkinmək. Əhsəntum. Sən Allahın qulusan, Sən özünü qul iddia edirsənsə, bəzən olur ki, biz belə deyək də, bəzi işləri özümüz də görməyə çalışırıq. Və yaxud deyək, bunu da eləyim, bu da olsun. Elə alınmır. Sən qulsansa, dərsin öndə dediyimiz kimi, bütün işlərini Allaha həvalə elə. Və nə gəlirsə Allahdan onu yerinə yetir. Allaha qul olmaq. Allahın qulları, subhanallah, fərqli olur. Qulluq mövzusu elə bir mövzudur ki, də, subhanallah, bizdə biraz bu məsələ yaxşı, belə deyək, özür istəyirəm ifadəmə görə. Özüm də birinci olmaq şərtilə, Allah da şahid. Allahım da şahid sözümə, özüm birinci olmaq şərtilə. Danışan adam özü birincidir. Bizdə bu qulluq mövzusu yaxşı oturmur belə. Bunu yaxşı otuzdurmaq lazım. Sən qulsan, qardaş, sən Allahın qulsun. Sənin ağam var, Rəbbin var, nə deyirsən onu eləməz. Sənə nə əmir olursa onu eləməz. Sən özün ixtiyar eləmə, özün seçkilər seçmək, bunu da eləyim, bunu da eləyim. Bunlar nədir? Bunlar bu qulluq deyil. Əgər həqiqi qul olmaq istəyirsənsə, Allahın seçdiklərindən yəni qane ol, Allahın sənə bəxş etdiyindən qane ol, Allahın əmirlərini yerinə et. Muhammed sallallahu aleyhi ve sellem Allah subhanahu teala Quran-ı Kərimdə 4 dənə yerdə qul adlandır. 4 dənə yerdə və bütün o məqamların hamısı ən yüksək məqamlar, ən şərəfli məqamlar. Birini misal verəcəm, bununla da inşallah ki, yekunlaşdıracam, barakallahu fikum. Subhanəl-ləzi əsra bi'abdihi minəl-məscidil haram iləl-məscidil aqsa. Leylə minəl-məscidil haram iləl-məscidil aqsa. Subhanəl-ləzi əsra bi'abdihi. Baxın, deyir ki, Allah deyir qulunu. Məscidul haramdan Məscidul aqsaya aparır. Nə adlandırır? Qul. Allahu Akbar. Həmin o Məscidul İsra və Mirac hadisəsi o qədər əzəmətlidir ki, subhanallah. Orada nələr baş verir? Xəbəriniz var Allah. Nələr baş verir? Vallahi bunu bizə Allah xəbər verməsəydi, Muhammed xəbər verməsəydi, sallallahu aleyhi ve sellem. İnanlıqsı deyil, qardaş. Bunu qeyri-müsəlmana danış, qeyri-müsəlmana, imansız birisinə, Nasraniyə, Yahudiyə danış ki, belə bir şey baş verir bir gecəniz. Heç kim inanmayacaq. Elə zamanında da inanmamışlar. İnanmışlar bu cahili və digərləri. Dedi ki, bir gecənin içində o boyutda, hətta dedilər ki, Əbu Bakırla rastlaşdılar, radiyallahu anh. Dedi ki, dostum təzə iddia edir. Deyir ki, bir gecənin içində İsra Mirac hadisəsi baş verib, səfəri və gəlib yerində, yerindən qalxıb sübh namazına gelib. Əbu Bakır önünə deyir, radiyallahu anh. Deyir ki, o mu deyir? Yəni, deyən deyir, Muhammed sallallahu aleyhi ve sellem, deyir, o deyirsə doğru deyir. Sıddıq edir, radiyallahu anh. Deyir ki, onun xəbərini Allah 7 qat səmanın üzərindən bizə xəbər verdi. Orada nə var ki, təəccüblü? Görürsə, iman əhlini dərhal təsdiq elə, elhamdülillah. Allah subhanahu teala Peyğəmbər sallallahu aleyhi ve sellem İsra Mirac səfərində orada yüzlərlə faydalar, minlərlə hadisələr olur, subhanallah. O cür şey. Amma Allah nə adlandırır? Qulunu, subhanallah, qul, şərəfli məqamda Allah. Siz düşünün ki, Məscidul Aqsada Allah nəsib eləsin bizlərə, oranı ziyarət eləmə Məkkə Mədinəndə həmsinin. Siz düşünün ki, orada bütün peyğəmbərlərə namaz qılır, sallallahu aleyhi ve sellem. Bütün peyğəmbərlərə imam olur, Allah. Orada nəylər baş verir, bir Allah bilir. Qalxıb 7-ci qata kimi orada mələklərlə görüşür, peyğəmbərlərlə görüşür, onlarla söhbət edib. 7-ci qatda Cəbrail deyib ki, aleyhissalam, deyir ki, buradan o yana bacarmıram. Bax, sən buradan tək qalxacaqsın. Sallallahu aleyhi ve sellem. Sallallahu aleyhi ve sellem. Subhanallah, fikir verirsiniz. Qulun məqamına fikir verirsiniz. Allahdan diləyirəm, Allah bizi Allaha həqiqi qul olanlardan nəsib etsin. Biz Allaha qulluq məsələsini həqiqətən təhqiq edək həyatımıza və Allah subhanətlə eşitdiklərimizi bizim üçün faydalı eləsin. Allah bizi sözlərimizdə və əməllərimizdə ixlaslı olan qullarına etsin. Subhanəkəllahu və bihamdik.
Əşhədu an la ilahe illə əntə əstəğfiruka və etûbu ileyk. Barakallahu fikum. Allah para şeyh. Barakallahu.